Sakit olaq. Sakit olaq və Atəş bəy də xahiş edirəm görüntüləri təqdim eləsin. Elşad bəy, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. İndi mən açıqlama verim, ondan sonra Elşad bəy ilə davam edək. Dediyimiz kimi, Xaliqin ölümü Göygölün Üçtəpə qəsəbəsində baş verib. Ana iddia edir ki, səhər-səhər durdum. Mən gördüm ki, indi ikili pəncərdə də görəcəksiniz. Gördüm ki, bəs oğlum naqillərdən, yəni yarısı düşüb yerə, özünə nəsə eləyib və dünyasını dəyişib. Həmin günü 7-8 arası hadisə baş verib. 7-8 arası 25 dəqiqə, indi ola bilə 1-2 dəqiqə oyan bu yana deyim. İşləmiş 8-də arvadını döyür, yumruqla burnunu qanadır. Üstündən 5 dəqiqə sonra bunun ölüm hadisəsi baş verib. Mən soruşdum İlhamədən, dedim İlhamə, niyə çıxmadın, bax, gəlmədin, niyə o səni döyəndə bir qaynananı çağırmadın, dedi, söhüş qoymuşdu mənə. Amma kənd cəmaati qəti çəkirlə bu fikirlə razı deyirlər. Kənd cəmaati deyir ki, onu öldürən var, o da kənddə gəzir. Heç kim bu adı çəkmirdi, sadəcə bir axırı bir nəfər gəldi, dedi ki, bu, budur. Heç mən soyad falan çəkməmişdim. Sonra əli qoşuldu rəhmətliyin, dedi ki, Elşad bizim qohumumuzdur, adı çəkilən və yezləndi və yaxşı da insandı, qətiyyən belə bir şey ola bilməz. Yenə də deyirəm, bizim 27 nəfərdən aldığımız müsahibədə elə bir nöqtəyə vurulurdu. Elşad, siz bu ailənin qızını almışsınız da, belə başa düşdüm. Bəli, məlum, mən bu ailənin qızını almışam, insan əliyirəm. İndi buyurun, söz sizdədir. Aram-aram, hamı sizi eşdir, hamı sizi gözlüyür. Necə? Alo. Bəli, qulaq asın, aram-aram, niyə sizin adınız çəkilir? Xaliqlə münasibətiniz necə olur? Niyə çəkilib onu orada müsahibə apardığınız adamlar yaxşı bilir. Mən, yox, bax, indi bax, məni çıxardırsınız özümdən. Mən danışayım, bir dəqiqə. Yox, bir dəqiqə, bir dəqiqə, Elşad, bir dəqiqə. Musiqini də saxlayın, burada hamını saxlayın, Elşadla bizi eşitək bir-birimizi. Yəni, deyirsiniz, ola bilir, onlar mənə deyiblər, amma mən görürsünüz, demirəm efirdə. Mən sizdən soruşuram ki, aram-aram danışın. Mənim adım efirdə çəkilibdir, mənim adım efirdə niyə çəkilibdir? Sənin soyadın çəkilibdir? Amca əsasla mənim adım efirdə çəkilibdir. Cəmaatın çəkil, cəmaat çəkil. Elşad, danışın. Cəmaat çəkil, cəmaat orada efirdə deyərdir, da siz gəlib o da... Cəmaat deyir ki, o adam evə daxil olub çıxan adamdır, məni niyə danışdırsan? O, cəmaat çox şeydir, sən düzgün danışmırsan, səni xəttən alıram, səni xəttən alıram, alın xəttən bunu. Bu adam, bütün el, cəmaat, niyə narahat olur bu Elşad bilmirəm, Elşadın soyadı çəkilməyib, atasının adı çəkilməyib. Elşad deyilib, söhbətlə düşüb, mən də uşaq deyiləm. Sən niyə düşdün ortaya, dünəndən deyirsən, qoşun məni, qoşun məni, mənə cəmaat, 27 nəfər deyir ki, qardaş, bütün Göygöl prokurorluğuna səslənir ki, bu Elşadı dindirin. Nəsə bil, deyə cəmaat desin səbəbi. Səbəbim mən burada deyimmi? Utanacaqsam o zaman? Abır güdürüb, biz həya güdürüb, bəstirin, nə bəstirin azdır mən danışdırında. Mən o Göygöl sücretini verdim, gördünüz nə qədər şeyə çıxartdım mən, amma reklam arası dedim. Tək ondan getmir söhbət. Bəstirə, qoşulmuşsan normal qaydada açıqlamanı ver. Denən, ay cəmaat, ay kənd cəmaatı, mənim adımı niyə çəkirsiniz? Niyə mənə toxunursunuz? Mən əlini... Qınamaq ver qınadım qardaşına. Adam bir dəfə dilinə gətirmir ki, bəlkə də oradan da qardaşıma nəsə eləyiblər. İlhama bir dənə dilinə gətirmir ki, ay Amil müəllim, yox, elə deyirəm, bəlkə kimsə gəlib şantaj edib. Yox, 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 özü-özünə eləyib. Ana da eynən, nədən çəkinirlər? Yəni, bu 27 nəfər yanlış mı oldu? Biri əmoğlu, biri dayoğlu, qalanları yadlaq, belə deyim. Hamı da deyir, evə girib çıxan adam. Kənddə bir söhbət baş verəndə hamı bilir onu. Kənddə bir yanlış adım kimsə, üzr istəyirəm, ayağını ayağının üstə qoyub otursun, yaxşı qoymursa o ayağını, onu belə kənd cəmaatı danışır. Deyirlər, filan kəsin gəlinidir, filan kəsin. Yəni, çox danışdırmıyım. Mən soyad çəkməmişəm, atadı çəkməmişəm. Elşaddan çox Elşad var idi, yeri gəlsə. O nənədir o cümlədən. Sadəcə əli sənin, belə deyim, bacının, arvadının qardaşı qoşuldu, dedi Elşad mənim, mən soruşduğumda, dedim Elşad kimdir, mənim filan kəsimdir, sən də qoşuldun, dedim mənəm Elşad. Ondan sonra bildim, sən Elşad. İndi mənə deyə cəmaat desin də səbəb niyə mənim adımı çəkirlər. Bəstirində, sonra rəhmətliyin qızı gəlir bura, deyir, anam da bilir, İlhamə də bilir bu hadisənin kim törədib. Kənd cəmaatı, Atəş, o axırıncı sujeti qoy geçsin mən deyəndə açarsan. Kənd cəmaatı açıqlama verir, deyir, qorxuruq, hədə qorxu gəlirlər ki, kim mənim adımı çəksə, həmin anda da bilsin deyinəyəcəm. Səs yazısı var, o səs yazısını da qoyur, Atəş, hər birini təqdim elə. Biraz biz deyəsən, elə olduğu kimi getmək lazımdır. Səs yazısında o deyir ki, Oktay, Elşada getdim, dedim ki, Elşad, bunu sən öldürmüsənsə,
Get kişi kimi təslim ol. Həmin bak bu aksakal var idi, orada danışırdı birinci sujetdə, dayı. Bəli. Dayı deyir bunu. Dayının səs yazısını çıxartmışıq ortaya, indi onu da qulaq astıracağım sizə. Səs yazısını verə bilirsən, sizə ver, sonra buna keçək. Biz əsəbləşdirilər adamlar. Gəlin. Sənsən kişi kimi boynunu al deyir. Bax həmin o dayı deyir. İndi ama dayı ne deyir mənə? 4 nəfər də onlardan biri dayı. Deyir yo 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 öz özünü eləyib. Bəs sən niyə ay dayı bu sən də danışdırılmalısan müstəntiqin burada işin araşdırılmasında yo yəqin ki bir belə deyək bir səhvlik olub. Yəni bu cür deyirəm. Dayı da danışdırılmalıdır yenidən ki Amil bu sessiyasını təqdim edib. Nədir bu sessiyası? Niyə sən dilinə gətirmişsən bunu? Kimdən eşitmişsən? Kimdən eşitmişsən? Gəl kökünə gedək. Mən də verilişdə dedi ki, adını çəkə bilmərəm, orada o dayı da dedi olsun. O dayı orada birinci müsahibədə dedi, şey Xaliq öz özünə eləyib. Eynən də Əli, Xaliqin qardaşı, icra nümayəndəsi, hamı vəzifəsindən qorxur. Qardaş, sənin qardaşın ölüb. Deyirəm, Əli, sən birinci günü demisənmi, qardaşımın qisasını alacağım? Deyir, hə, demişdim, əsəbləşib demişdim də. Sonradan gördüm, heç sənə yoxdur. Qardaş, bunu dilə gətirməyin özü bir səbəbi olur da. Hə, tağım Əli, bunu kim deyə iki gün dalbadar deyər ki, hə, şeydir, qisasını alacağım. Kimdən alacaqsan? Kimi şübhələnmişdin, kimdən şübhələnmişdin? Adamlardan şübhələnirlər, 48 saat içəridə saxlayırlar. Deməli, bu şübhənin bir mahiyyəti olur da. 100%. Əsası olur. Demək, şübhələndiyi adam var ki, o sözü deyib ki, qisasını alacağım. Buyurun. Məhzə, intihar hadisəsi olanda ilk baxışda hamı deyir ki, əşi yəqin özü eləyib də. Heç kim demir ki, qisasını alacağım. Sonradan araşdırır, deyir ki, hə, indi qısa. Amma bu, birinci gündən o sözü deyibsə, deməli, çox adam bilir ki, bu mövzda, deməli, qəst var. Deyirəm, bunlarla 27 nəfər oldu. Yer yanlışa, Eşqin qardaşımızın qohumudur, bax, o müsahibə verən, səhv eləməyəmsə. Bir bax görə, birinci pəncərəyə çıx. Çünki mən ona dedim ki, haradan tanıyıram sizi, dedi ki, siz Eşqinlə bağlı, bax, bu oğlan. Düz demir, Allahına nətər cavab verəcək Qurana görə. Amil müəllim, mənim adımı çəkirlər ki, oradan mən şəhərə qoymuram. Adınız nəyirsiniz? Zamin. Mən şəhərə gedirəm də, gəlləm də, uşağımı hazır aparım. O nətər, mən şəhərdə gəzəndə onlar heç bilmirdər şəhər nətər olduğunu. Məni şəhərdən qorqanacaqlar. Özü desin ki, özü desin ki, öz dilindən desin ki, mənim ərim nə səbəb öldüyünü özü desin. Ölümün səbəbini ana da bilir, gəlin də bilir. Nə səbəb öldüyünü, nə öldüyünü. Açıqlanmalıdır bu. Bu kənd içində, şəhər içində, hamı bilməlidir mi ki, efir qarşısında bilməlidir mi ki, bu kimdir, cinayətkar kimdir? Sizə bir söz deyim, keçən səfərimiz sizin bir verilişə baxdım, kişili pəncərədə. Kişili pəncərədə sizin verilişə baxdım ki, orada İlhamə xanım deyir ki, mən buradan gedən kimi onların hamısını verəcəm prokurora. İlhamə xanımdan soruşmaq lazım. O sujet keçsin, biz davam edək. İndi orada bəzi məqamlar var, sizə göstərəcəm. Yəni, budur bizə təsir eləyən. Yəni, kənd cəmaatı hamısı bu adamdan şübhələnirsə bir adamdan, mən yenə də deyirəm, o mesajlar var, onu da təqdim edəcək. Biz heç kimi hədə qorxu falan gəlməmişik. Biz medianın kütləvi informasiya vasitələrinin məlumat eşitib yaymaq hüququ var. Çərçivə daşmırıq, soyadın çəkilməyib, atanın adı çəkilməyib, nəslin nümayəndəliyi çəkilməyib. İstintak sirri də deyil. Bəsdirində deyir kənd cəmatı. Kənd cəmatının dediyini mən deysəm, bir abırçılıq baş verəcək. Mən ümumi deyirəm bu sözü. Tək sənə aid eləmirəm bunu. Hər halda 27 nəfər yalan danışmaz. Bir nəsə işi orada var ki, o 27 nəfər haqqı ilə yətləyəm. Atıblar borcu ortaya. Artıq mən borc söhbətinə qəti inanmıram. Yox, borc ola bilməz o. Qəti inanmıram borc söhbətinə. Sadəcə burada hədə qorxular var. O ana deyir, o biri qızım orada. Onun ailəsi dağılmasın. Birdən bunun da ailəsi dağılar. İki ailə birdən üstümə gələr. Buradan da bununki ölüb. Üç balamın üçü də bədbəxt olacaq. Ay, sən Allah qoy çəkilim. Hələ oğlumu da orada işdən çıxardacaqlar. Dörd uşaqdan, üçü bax belə... Yox, onu demirəm. Yəni, istər-istəməz bu söhbətlərə görə kim işləyir? İki qız söhbətidir, bir də bu Xaliqin yoldaşı. Yəni, bu üç ailə birdən dağılacaqdır, başa düşdünüzmü? Əgər bu iddia daha, bu demirik ki, məsələn, biz nəsə. Açın buranın səsini. Nərdən bəri də diskusiya elək. Bu valih dayıdır. Bu kimdir? Bu da Xaliqin bacısı, sonanın qaynatasıdır. Deyir, evə buraxmıram onlara, yaxşı deyirəm. Gedəndə gördüm ki, bu asılma söhbəti deyil. Həmin bu kişi demişdir. Davam edin, tağım əlim, buyurun.
Qoy getsin görüntü. Qaydində xalalarım. Birisi necədir? Amil müəllim bayaq nəyə vurğuladı? Dedi ki, kənd yerində biz həmişə elə müraciətimiz olur ki, kənd yerində üzr istəyirəm, səs mümkün deyil qalsın. Səs çıxır həmişə. Deyirlər ki, filan kəs belə. Şəhər yerində elədir ki, urbanizasiyada orada heç az qalır. Tam qapını örtür. Qapını örtür və ya heç qapıdakı kim qalır o yanda qonşunu tanımır. Amma orada evin içində nə söhbətlər olur belə kənd yerlərində bilirlər. Və birdən-birə bu 27 adam az adam deyil ha. Biri var, bir adam danışır, iki adam deyəsən, ay da nə oldu? Və 27 adam hərəsi də bir ailənin nümayəndəsidir. Görün də orada onun hərəsi, hərəsini bir 5 ailə adama vuranda bu 100 neçə adam eləyir? 200 adam eləyir bu. Aha, deməli burada nəsə var. Mən çox istəyərdim ki, bu inşaat qardaş, bağlanırsansa əsaslandır. Bəlkə də elə ağıllı sözlər, elə ağıllı belə deyir. Bax, gəl bura. Bəli, gəl bura. Argumentlər gətirəcəksən ki, biz deyəcəyik, qardaş, nə istəyirsiniz, bu cəmaatın adını niyə çəkirsiniz? Amma fakt sizin adınız çəkilirsə və deyirsiniz ki, biz, düzdür, biz burada efirdə nə soyad çəkilib, bəli, nə ata adı çəkilib. O qədər inşaat var bu respublikada, bu dəqiqə siyahını çıxartmaq. İnşaat, xırdalanda qalan inşaat. Bəlkə 30 min inşaat var, bəlkə 50 min inşaat var, qardaş. Bu ondan heç ölçülə bilməz. Sadəcə sizin özünüzdən şübhələnib, belə deyək, öz adınızın çəkildiyini bilib efirə qoşulmaq istəmişsizsə, buyurun danışın, biz sizi də eşidək də. Nə qədər deyək, o kişini eşidirik, onu eşidirik, bunu sizi də eşidək. Amma burada artıq şübhəli məqam, Məhəbbət xanım özü də hətta dayana bilmədi o boyda müəllimə. Səsləndi, dedi, mənim tələbələrimdir yeri gəlsə, Göygöldə işləyənlər. Dedi ki, burada konkret mal, yəni nalmıq məsələsidir, yəni belə deyək. Çünki o sujetlərin özünün qaranlıq məqamları, bir daha qayıdıram geriyə. Yəni, özü yas məqamında qayıdıb Lətfə xanım deyir ki, mən qardaşın balalarından şübhələnmirəm. Nə söhbət düşür, meyid ortada olanda. Mən qardaşın balalarından şübhələnmirəm. Bu şübhəli-şübhəli danışıqlar aranı qatıb. İlhamənin düzdür, indi Quranı gətirdi, and içir. Nə olsun, and içmək nə deyil, mən valla da heç kimə inanmıram. Qardaş, mən öz dost tanışlarım var ki... Bir dəqiqə, xahiş edirəm. O Qurana and içəndən soruş, bir dəqiqə kəlmə-i şəhadətini bilmir. Bu dəqiqə bütün Azərbaycan evlərində Quran var, amma Quran özü nə deməkdir, onu bilmirlər. Kəlmə-i şəhadətini bilmirlər. Elə bilirlər, ancaq öpmək üçündür bu, bir də başı üstə belə-belə fırlamaq üçün. Heç kimə onun vərəqini açıb, qardaş, vərəqləmir ki, burada nə yazılıb. Allah məndən nə istəyir? Söhbət olur. Ona görə... Mən elə şey inanmıram şəxsən. Yəni əslində kənd cəmaatı da o and içmə mərasiminə inanmadı, belə deyim. Deyir ki, o demir ki, o deyir, mən eləməmişəm. Amma bəli, o eləməyib. Biz demirik ki, o eləyib. Yəni, İlhamə, sənin yenə də şübhəli məndə məqamlar var. Yenə də SMS-i deyirəm. Adam WhatsApp-la axşam divanda oynayan adam. Səhər niyə 40 il bundan qabaq SMS-dən istifadə olunub, ondan istifadə eləyir? Tamam, megabayt keçdi, deyirsən, megabayt söhbət ola bilər. Yaxşı, səni vurur, qan bura götürür, deyir, yerə də qan düşüb. Qaynana da səndən yan otaqdadır da. Keçsinən, ay ana, gör oğlum məni nə hala saldı. Amil bəy, o qadının günahı olub, ərin yanında dili gödək olub, səsini çıxara bilməyib. Yəsə, söhüş qoyun, nə qoyun, uşaq söhbətdir, boş söhbətdir. Qadının dili gödək olub, səhv olub. Sən şəhəm oldun, amam, yetər olub, deyinə ki, Təturub düzgün danışın. Sən deyəsə, an deyəsə, Quran aparır ki, Quran aparır ki, sizin qarşısında Quran aparır ki, bu Quranaq mənim işinə də xəbərim yox. Xəbərim yox deyə mənə. Deyinə, bu Quranaq xalik özünü asıb öldür. Quran bilsin, sən bilsin. Quran bilsin, sən bilin. Amma mən də deyirəm ki, o üstümüzdəki Allah xalik özünü asıb öldürməyib. Sən də bana efir qarşısında dedin ki, o kişiyə də, bana da, hamıza dedin ki, həm ona yəqin nəsə dəbatlar var, nəsə... Amma o bizi yaradan Allah, pas yoxdur, heç bir insana nədavətimiz yoxdur, heç birindən düşmançalığımız yoxdur. Xalqın ölümü bütün millətə aiddir. Dostumuzu dost kimi tanıdı, düşmanımızı düşman kimi tanıdı. O platılar ki ortalığa, küyakı cinayət, zadı qatil, zadın üstünü balanacaq, barca görülür. Məktəbin direktoruna soruşa bilərsiniz, gündəlik bu adam işdədir. Amma bizim aitmağımız oldu ki, Lətfə gəlinə dedi ki, öldüyü günün səhəri, sən divanda yatmışdın, qaraylı. Nə işdin ki, keçdin, özünü öldürtdürdün. Getdi, nə idi, mən çıxdım, dedi, dama gedəndə görmədim, qaydanda gördüm. Xaliqi görəndə mən qışqıranda İlhamə bir vedrə suyla gəldi, Xaliqin başından tökdü. Xaliqi də İlhamə qucağını götürdü, gəldi qapıda otuzdu. Bunların yalanı əmələ gəlmədi. Araq içdi, piyan oldu, nə bilim, araqdan öldü. Bax, bu yalanlar bu cəmaatı aiddir. Şübhəli məqamlar, indi səs yazısı var, əhbərin səs yazısı, konkret deyir. Deyir Oqtaya dedim ki, bir il bundan qabaq, saldır onu dama. Səs yazsın, niyə vermişsən, o səs yazısını verin bura. Səs ki, dünyanın dağıdır. Dedim, nə olub ki, dedə xalik ölüb. Mən getdim ki, cəmaat şey beni tökür, şey beni yayır. Mən
dediğim söz değil ama açıklandı. Bak o da hemsidir. Hemsidir. Hemsidir açıklandı bana. Geldim sizin haydi heşirdesiniz ki. Bu saat hele meyidi araştırak göre ne sebebi olur. Ondan sonra biz mağarda kurun, insan da verin. Siz ne haydasınız ki? Hemen gelin kardeşinin başına. Düz gittim morfa. Ben girdim içeri. Ne teri? Dedi gelin bu meyidi götür yukarı. Götür kondu. Boynu böyle düştü. Ben de öz özümde təəccüblendim. Dedim ya bunun boynu. Dedi görmüşsen boynu kırılıb. Ellen ölüb. Həkim dedi bana dedi. Həkim bana dedi. Həkim adını bilirsin. Onun adını bilmirəm. Gəlir orada səhv elədim. Şəkil. Sarıyağız dolu təyər həkim idi. Yox kişi həkim. Gəlir şəkili çəkərdim onu. Nə təyər öldüyünü ana da bilir, gəlin də bilir. O göydəki Allah, o bizi yaradan Allah. O günü yaradan Allah. Xalik özünü nasıl öldürmüyor. Bizi qutar ged. Mənə elə bir 2000 manat borcu var idi. Onun 1000 manatını lətfənin özü alıb anası. Bilmem ne indi xariqə adından gəldi aldı 2000 manat aldı ki dedi ant bu Quran bu hər ay gətir vəlimatını verəcəm. Gətir faizə verirdi pulu. Verdi ləhmən lətfə. 950 manatı da perevod elədi xariqə. Xariqə özü 1500 almışdı prova görə ona da 500-ünü verdi 1000 manat onunla. Yəni siz faizə falan vermirdiniz də elə bir borc. Hə. Gündə bir işmarış gəlir ki mənim adımı kim çəksə gəl də başını kəsəcək. Bax onun açan yoxdur. Başa düşdüm. Amma mənim atamın görhaq, mən heç o ölü yerinə nə getmişim, nə qarışmışım. Bax, bu da hamısı da sübut elə bilər. Onun qohum ağrəbəsindən, onunla gündə bir ismanic gəlir ki, mənim adım çəkilən kimi orada başınızı kəsəcəyim gəlir. Siz bıçaqlayıb qıracaq. Harada qalır həmin adam? Nə bilir, bilmirəm. Bilmirsiniz amma. Anası bilirsiniz, demirsiniz. Niyə bizdək? Hə, necə? Anası bilir, mən niyə deyim, sənə qurban olub. Polisləri gəlməmiş. O cəmaət o meydi. Belə də çörüb, belə də çörüb. Hamı görüb köydür. Varvata deyir, varaq çivi. Milisiyaları ondan soruşanda ki, buna nə olub? Deyir, həm uşağı düşmanım var, həm uşağı düşman, onları öldürür. Mən deyirəm ki, təxmini 7-nin yaşında skoru burada olub. 7-nin yaş təxmini. 7-nin yaşında burada olub. Şübhələndiyini bildirə bilərdi. Demir ki, kimsə öldürüb. Deyirsən ki, məsələn, mən yenə də deyirəm, İlhamiyə deyirəm ki, İlhamə, həmin günündən sənin dilindən düşməli deyildi bu söz. Ay, öyle, bəlkə öyle. Də həqiqətən deyiliblər. Sözdür də, kəlmədir, işlət də. Sənin oğlunuz qapıdasın, ay cəmat, ay, mənim balam özünəsi, bax buradadır, bu da asılı durur. Şürür nə təri qırıldı düşdü yerə. Ay, el, gəlin, gəldim ki, oradan da yerə uzanır. Ay, Allahənə cavab verəməyəcəksən. Meydi gətirəndə içəri, morfda meydi içəri gələndə. Heç kim onlara heç nə eləmədi. Əli qardaşı dedi ki, meydi yerə qoymayın, tez çıxardın. Əlin öz dedi, Allah göydən baxır. Haqsızın cəzasını verir. Niyə çıxardın dedi? Bilmirəm. Əli dedi ki, meydi yerə qoymayın. İndi o Lətfə orada yalanı danışır ki, məni qoymalı. Lətfə ilə İlhamə yox idi, aparmışdı prokuror xanlara. Yalan deyir, Allaha and olsun. Yalanla deyir. Mən sana dəqiqini deyirəm ki, meydi ortaqlamaşma qoyanda, arvat da gördüm, biri özə çəkib, biri bu. Mən, bax, bu mən götürdüm. Dedim, qoy dedilər, ana ilə gəlin, gəlsin, ağlasın. Mən dedim sözün dalında duram, ağasıyam. Dedi ki, bu dəqiqləşdirək, qoy gəlin. Danışdığım sözün qabağını, sən yalan deyir, gəl, Allaha and olsun, orada oydum. Qurana and olsun. Allah göydən bax, bu boyda millət desin ya, sən bilmirsən, çaş düşürsən. Meydi gətirdilər içər salanda, millət özünü döydü. Raya baldızım əlatdı ki, tabutu dağıtmağa, baldızım raya. Rayayı qucaqladılar, dedilər tabutu dağıtmağa. Əli dedi ki, meydi yerə qoymayın, tez çıxardın, tez çıxardın. Onda Lətfə ilə İlhamə yox idi, yalandan deyir ki, məni qoymadılar meydi ağlamağa. Düzünü danışdı ona. Boy, mən orada olmuşam, haqq edələk. Bax, o babam da seyiddir, onun cəddi haqqı. Nə tər görmüşəm, mən onu danışıram. İndi zamin nə tər bilir, onu özü bilər. Amma mən helə gördüm, meydi də qoymadılar yerə qoyulmağa. Götürdü, əli deyir, qardaş əli, bircə dənə əli deyir ki, meydi yerə qoymaq çıxardın, raya əli tabuta atanda. Raya tabuta atıb dağdırdı. Əli qardaşı deyir ki, meydi yerə qoymaq çıxardın. Allaha and olsun, o babam seyiddin, sınaqlı gör haqqı. Onda nə Lətfə var idi, nə İlhamə var idi. Hara aparmışdılarsə yox idi, onların yeri yurdu bilinmir. Yox idi, nə Lətfə yox idi, nə də ki, İlhamə yox idi. Prokuror aparmış. Dedilər ki, yoldaşına üç parmaqla. Baba buranda. Şirimi düzdü, yəni kim açmışdı. Mən onu İlhamə adına da deyəndə, dedin o qayrim deyirlər, qoy desinlər də ana. Bir də ki, dedim ki, İlhamə səhərin qaranlığında qışqırtı gələndə qonşular eşitmişdi. Kim idi qışqıran? Dedi, Xaliq idi. Ma deyirdi, məni bezdiribsin, filan eləyibsin. Mən də dedim, elə olmuyor. Deyə vay cəmat, qoyma. Oğlu bilir, əsas oğludur. Oğlu dəqiq bilir. Çünki sözdən kimi, qızı yox. Oğlu bilir. Sözdən kimi gədənin gözləri belə olur ki, görən mənə nə sədəcəklərmi. Onu mən yalan dərim. Onu əlidən soruş, Lətfədən soruş, İlhamə. Onlarla... Amma çəkilir şəhətlə.
Spallonun qabağında laxta laxta idi. Biri var ki. Yox, yox, elə söyüb. Ay Zamin, xahiş edirəm, get. Davam eləyək. Davam eləyək. Bax burada görürsüz. İstintaqını aparan müstəntiq bütün bax sizin belə deyək də müsahibə aldığınız şəxslərin hamısını bir-bir çağırmalıdır, hamısını. İnanın mənə, orada kamera qarşısında demədiklərinin hələ orada deyəcək, müstəntiqə deyəcək. Çünki belə deyək də müstəntiqin sizin suallarınız ayrıdır, amma müstəntiq sırf öz işinin sahibi olduğuna görə elə aldığınız suallarla həqiqəti çıxardacaq üzrə. Mən istəyərdim inşallah indi yəqin müstəntiq də izləyir, ya fərqi yoxdur, Daxili İşlər Naziri izləyir. Eləcə də prokurorluq orqanları, onlar mütləq tövsiyə eləsinlər müstəntiqə, təcili formada müstəntiq olan hamısını çağırsın. Məncə işin üstü açıla bilər. Yəni, belə deyək də, görüntü budur, hələ ki, görüntü budur. Hə, demək olar ki, cinayətin olması ortadadır. Mikrofona İlhamə xanım. Ailə bilir kim eləyib, kim öldürüb, konkret bilir. Müstəntiq bəli, hamısını çağırmalıdır, dindirməlidir və o cinayətin üstü həmən açılacaq. Bəli, lazım olan informasiyalar alınmalıdır. Buyurun, Ağırlı. Mən də o fikirdəyəm ki, bu 27 nəfər kifayət qədər bir rəqəmdir. Yəni, müstəntiq işə yenidən baxmalıdır, tağın müəllim tamirə doğrudur, o kameradan çox insanlar çəkinirlər ki, bu hamı izləyir. Amma müstəntiqə orada ikisi olarlar deyə daha rahat, lap detalları ilə danışa bilər ki, lap səbəb nədir? Düşünürəm ki, onun qanı yerdə qalmasın, haqq, ədalət pozulmasın, işə yenidən baxsın və xaliqin düşməni, onu öldürən şəxs aşkar olunsun və cəzasını alınsın. Ki, digərlərə görək olsun ki, belə bir işə yol verməsinlər. Kimsə, əgər o canı sən vermirsənsə, Allahın verdiyi canı sən kimsən alasan. Və yenə də, bu gündən də bu məsələ belə, bizim hosta gələn həftə bu mövzuya yenə qayıdacağımız olacaq. Digər məsələ ilə bağlı burada çox sirli məqamlar var. Yenə də elə söhbətlər oldu ki, mən onu təqdim eləmədim. Mirzə bəlim, siz nə şübhələnirsinizmi bu ölüm hadisəsinin qəsdən olduğunu? Yəni, şantaj yenə də deyirəm. Elə bir şeydir ki, şantaj olunan insan, ona elə bir video göstərərlər ki, o gedib yanlış bir addım ata bilər. Ancaq müstəntiqin fikrindən sonra təyin ola bilər. Mən qısasını deyirəm, mən razıyam hamısı deyənlərlə, təkrar eləmək istəmirəm. Ancaq müstəntiq fikirdir. Biz deyək 100 dəfə ki, belə olmadı, belə oldu. Biz fərziyə deyirik. Amma müstəntiq işə yaxşı yanaşır. Bizim fərziyələrimiz də ağıllı fərziyədir, bunu da unutmayın. Yaxşı yanaşsa işə. Fərziyələrin sayəsində açılır bu cinayətlər. İşə düzgün baxsalar, işi düzgün həll eləsələr, onda ortaya bir məsələ çıxar. Amma haradasa mən əminəm ki, bu iş artıq özünü intihar deyil. Mən ona əminəm. Artıq qəlbimin dərinliyində qətiyyətlə deyərdim ki, o xaliq öldürülüb. Ya da şantaj olunur. O həddə çatdırılır ki, ölüm həddə çatdırılma olur. Yəni, onu həzm eləyə bilmək gəlib. Otaqda, çarpayda, davadan, güləşdən tutmuş, belə deyək də, dedi ki, dalaşmış, belə. O şəkilin çəkilməsindən tutmuş, xəsarətlərdən tutmuş. Hamısı müəmmadır başdan əvvəl. Hamısı müəmmadır. Yəni, orada dəhşətdə də şübhəli məqamlar var. Yəni, o qədər suallar çıxır ortaqda. Yəni, deyirəm, bu dava düşür, bu yumruq vururlar, belə çıxmasın. Dursun bir dənə mənə yumruq atsın, səsimi ataram burada başıma. Vallah da. Hamımız qatarım. Hamımız da, yəni hamımız. Kim onasa, yumruq atılsın. Özü çox qəribədir ki, buralar göyərmi, sadəcə buradan qan gəlir. Özdə kimə, baxın, qadına. Kişiyə vuranda kişi bəlkə utanan kəbirdən deyərlər belə, amma qadın səsini çıxardacaq ki, kömək eləyin. Kişi sonra... Bir də bugünə qədər, sualı sizə də verirəm hərkəsə, bugünə qədər infarkt olan qadını eşitmişsiniz? Yox. İnsult olan, nə bilim, paralizm, iflic olur. Nə azan kişi olmuyor. Qardaş olmur. Çünki qadınlar ağlayır, ürəyini boşaldır, qışqırır. Amma kişi içinə atır, bu bədbəxt kişi ölür ona görə. Hesablayın. Ona görə kişilər də xüsusən bu xəstəliklərdən ölürlər. Qadın... Mənim bir alqışlayam. O deyir kiçik-kiçik infarktları, onu mən keçirdirəm onsuz da. Mənim hələ orada başqa detallar da var, onu demir. Yəni, bax, doğrudan da o vaxtda zərbə varsa və o zərbə burundan ağır bir qan gəlir və buralarda heç nə yoxdur, sonradan gözünün altına atıb ki, göyərib, bu da çox müəmmalıdır, ona necə dözmək olar?
Bir sıtma vuranda kız hanımı ses götürür. Ayıp oldu. Ana da yaşlı kadın, ham bir iki yaşlı insanlar birisi de 3-4 saat yuxudan sonra özü oyalır. Heç onu oyatmak lazımdır. Bəli. Bu da nətər oyanmayıb, xəbəri yoxdur ki, qonşu otaqda adamın ağzını burnunu niyə ana deyir elə yası düşdüm də aşağı, bu da vurulub 20-də, 10 dəqiqə arasında fərq olub. Deməli, qardaş üst-üstə düşür ki, burada məsələ olduğu başqa bir olub. Həqiqətən də, adı bir oğlana bir yumruq vurursan, çökür, sonra əlini tutur, sonra deyir... Bir oy eləyir də, qardaş, bir oy eləyir də. Sonra nə bilir, birində bir şillə vurursan, deyir ki, bəs belə idi vəziyyət, neysə, bu, belə bir hadisələr baş verir. Amma ya da şəkil çəkir, ay sağ ol. Yenə də hörmətli müstəndik. Mən bunu da deyim, düzdür, bir dəfə bir müstəndiklə bir görüşümdə, bizim elə oldu ki, görüşümüz alındı. Mən onu dəvət eləyədim. Allah rəhmət eləsin Oktay Əliyevə, Allah ona rəhmət eləsin, Soy Production rəhbəri. Hətta o icraçını da belə, inanın Allaha, onu deyəcəyin sözlərinə bağlı mənə zəng elə, dedim, Oktay müəllim, bu adam bizim şikayətçiyə deyib ki, əşi, üzr istəyirəm, qələt edir, amildə, yadınızdadır, tağıda, dedim, həmin adam belə bir adamdır, yadınıza salın, bir 4 il bundan qabaq. Oktay müəllim çox sərt reaksiya verdi, dedi, mənim tanışımdır, bu dəqiqə mən onu bilirəm, zəng edəcəm. Sonra həmin adam üzrxalqlığını bildirdi. İndi mən nəyə misal çəkirəm, indi oturur orada deyil, əşi, verilişdir, filan şey, şov, heç bir şov yoxdur burada, bu reallıqdır. O vətəndaşlar da üç təpədədir, gedib görüşə də bilərlər. Bəzən də, belə deyək, rayon prokurorluğunun xəbəri olmur da, orada burada olur, başı qarşıq olur. Ona zəng eləyəndə ki, bəs verilişdə Göygöl haqqında bu məlumat gedir. Müstəntiqi çağırında müstəntiqdir, əşi, o, başqa söhbətdir. Bunlar hamısı, bax, o aşağıdan gəlir. Mən təşəkkür edirəm, hətta bu yaxınlarda, bax, hansı xəbərsizdə material veririksə, bəzi rayonlar var ki, orada aidiyyəti üzrə nümayəndə durur gedir həmin kəndəki, görüm amilin verilişində. İstəyir bu ərazi polis nümayəndələri olsun, istəyir prokuror orqanları olsun, amma buradakı problemlərlə bağlı yalandan bilərəkdən də söhbət çıxartmayın. İnanın ki, biz burada, mən niyə bəzən çox vaxt müstəntiq adı çəkmirəm, niyə bəzən vəkil adı çəkmirəm qarşı tərəfin? O cümlədən ərazi polis nümayəndəsi, icra nümayəndəsi deyirəm, adını çəkmirəm. Valla ad çəkəndə bir 100-ə yaxın şikayət gəlir. Qoy bunun sirrini açıqlayayım. Bir kəlmə deyirəm ki, filan rayonun, filan kəndin icra nümayəndəsi, məsələm də, filan kəs, xaric edirik, məsələ, bu işi bir nəzarətinizə götürün. Səs yazılarına kimi yazırlar, Amil müəllim, o bilirsiniz, o vaxtı belə elədi, bu bilirsiniz, hələ bunu da ört-bastır eləyirik. Yəni, biz ad çəkəsi olsaq, yəni, bizim ad çəkməyimiz lap space-də olmasın, başqa kanalda olsun, başqa internet kanalında olsun, ad çəkəsi olsaq, bu lap yabırçılıq olur. Mənə deyir indi Elşad ki, mənim adımı olar çəkir filan şey. Mən səni tanımırdım, sənin nömrəm mi var idi məndə? Sən özün yığdın, sən özün narahatsan. Ateş, o Kamran düzəltmişdi, dünən mən birinci çəkilişə daxil olanda ki, həmin bu əlinin arvadının göstərdiyi orada, belə deyim də, bizə yaratdığı problem. Bir imkan varsa onu verək. Çəkilişə getmişəm. İlhamə xanım bizi gözləyir. Hə, gəlin, gəlin. Görürəm, bir xanım qapını üzümə çırpır. Qoymur, səs köyəliyib. Dedim, abala, bu kimdir? Dedim, yəqin Lətifə xanımın qızıdır. Gəlini çıxdı. Yox, qəti şəkildə, imkanı varsa belə deyilə. Yox, qəti şəkildə olmaz. Mən narazıyam, qoymuram. Deyirəm, sən kimsən? Sən kimsən, bu gəlin. Ateş verə bilirik mi onu? Dünən təqdim edirdim. Mən onu da gizlətmişdim. Bax, baba, burada mən yaxınlaşıram. Səsin də açın, ev yox. Baba, qapını çırpır. Ayağım, əlim hətta orada, o hissə düşmüyüb tam. Əlim qaldı arasında, belə qapını çırpır. Aaa, çək bunu. Çək, bir de xanım, hədə söhbəti gəlir. Dayanım qapının arxasında. İndi daxil olacam içəri. Biz onun əvvəlindəki hissəni də çıxartdım, utandım, o hissəni verə bilmədim. Elçindir onu. Baba, burada daxil olun, yenə də o danışa-danışa gəlir. Qaynana da bu dəfə başlayır, çəkməyin, istəmirəm. Yəni, baba, baba. Deyirəm, niyə narahatsız? Nədir siz narahat edən? Yəni, bax, belə hallarında şahidə olundum, valla. Yox, mən artıq fikrimiz əvvəl birisi də bir başqaydı, sonra indi mən şəxsən 90-95% işdən şübhələnirəm ki, bu suiqəst deyil, bu intihar deyil, yəni bunu öldürürəm. Ölmə həddinə çatdırılma, ən belə deyək. Yox, ən yüngül forması. Ən yüngül forması.
Əlqərəz, yenə də inanırıq ki, Göygöl rayon prokurorluğunda hələ də araşdırma gedilir. Onsuz da bununla bağlı bu efirdə səslənənlər YouTube Space, YouTube